Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Prezident İlham Əliyevin göstərişinə əsasən iki xalq artistinə ev verilib, oxu azın əldə etdiyi məlumata əsasən mənzil alanlardan biri xalq artisti Tarzən Malik Mansurovdur. Digəri isə xalq artisti kamança ifaçısı Elşən Mansurovdur. Onların hər ikisi üç otaqlı mənzillə təmin olunub. Qeyd edək ki, Malik Mansurov və Elşən Mansurov qardaşdırlar.